Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bugün Türkiye Prezident Recep Tayyip Erdoğan'ın sədirliyi ilə Ali Hərbi Şuranın iclası keçirilib. Oxu24.com xəbər verir ki, müzakirələr bağlı qapılar arxasında bir saata yaxın davam edib. Lakin iclasda diqqət çəkən məqamın Türkiyə liderinin masasındakı qələmlərin Azərbaycanın dövlət bayrağının rəngində olmasıdır.